Xəzər xəbər sizinlədir. Hazırda ölkənin müxtəlif şəhər və rayonlarında icbari tibbi sığorta tətbiq edilir. Lakin həmin rayonlarda qeydiyyatda olub, Bakıda işləyən vətəndaşlar icbari tibbi sığortanın xidmətlər zərfindən istifadə etməkdə çətinlik çəkirlər. Aprelin 1-dən Bakıda da icbari tibbi sığortanın tətbiqinə başlanacaq. Bəs rayon qeydiyyatında olan şəxslər paytaxtda bu xidmətdən istifadə edə biləcək ya yox? Növbəti sujetimizdə bu suala cavab var. Rayon qeydiyyatında olub Bakıda yaşayan və işləyən vətəndaşlar paytaxtda icbari tibbi sığortadan istifadə edə biləcəklər. Hazırda ölkənin 59 şəhəri və rayonunda vətəndaşların icbari tibbi sığortanın xidmətlər zərfindən istifadə hüququ var. Amma Bakıda bu xidmətdən istifadə etmək hələ mümkün deyil. İcbari tibbi sığorta agentliyindən Xəzər xəbərə verilən məlumata görə, Bakıda icbari tibbi sığorta gələn aydan etibarən tətbiq ediləcək. Bakı, Sumqayıt şəhərlərində o cümlədən Abşeron rayonunda rəsmi qeydiyyatda olan şəxslər 1 aprel tarixindən etibarən icbari tibbi sığortanın xidmətlər zərfindən istifadə edəcəklər. Digər rayon və şəhərlərimizdə qeydiyyatda olan şəxslər isə artıq icbari tibbi sığortanın xidmətlər zərfindən istifadə etmək hüququna malikdirlər. Onu da qeyd edim ki, rayonda qeydiyyatda olan, lakin Bakı şəhərində işləyən vətəndaş 1 aprel tarixindən paytaxtda icbari tibbi sığortadan istifadə edə bilər. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin departament rəhbəri Aynura Əhmədova Xəzər xəbərə Bakıda yaşayıb rayon qeydiyyatında olan şəxslərin paytaxtda icbari tibbi sığortadan hansı halda istifadə edəcəyi ilə bağlı qaydaları açıqlayıb. Bunun üçün vətəndaş faktiki yaşadığı yer üzrə müvəqqəti qeydiyyata düşməlidir. Yaşayış yerindən kənarda 60 gündən artıq müvəqqəti yaşamaq istəyən vətəndaş həmin yerə gəldikdən sonra 7 gün ərzində Daxili İşlər Nazirliyinə müraciət edərək olduğu yer üzrə müvəqqəti qeydiyyata düşməlidir. Vətəndaşın yaşayış yeri üzrə qeydiyyat ünvanı ilə praktiki ünvanı fərqli inzibati ərazilərdə olarsa, tibb müəssisəsinə müvəqqəti qeydiyyata alınma ilə bağlı sənəd təqdim etməlidir. Onu da qeyd edim ki, bu yaşayış yeri və olduğu yer üzrə qeydiyyat haqqında qanunla tənzimlənir. Agentlikdən bildirildi ki, vətəndaşlara icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində tibbi xidmətlər təbibin tabeliyində olan dövlət tibb müəssisələrində göstərilir. Anar Əsədov, Yusif Kərimli, Xəzər xəbər.